Güzel bir ifa dinlenmiş Eşen Dede Arşıvı'nın ifasında. Hoş gelmişsiniz. Hoş sabahınız olsun. Sabahınız hayır olsun. Necəsiniz Eşen Bey? Yaxşı olasın. Allah'a çalışayım. Yaxşı olun peki. Çok güzel bir belediye kompozisyonu. Musiqiyle açtık ikinci saatimizi. Çok sağ olun. Buna göre xüsusi minnettarlığımızı bildiririk size. Teşekkür ederim. Mən yada salıb dəvət etdiyinizə görə. Borcumuz dersinde. Mən sözünüzü bir 6 ay ya 7 ay bundan öncə mən biraz efirlerden çok uzaqlaşmıştım. Bəli. Xəbərimiz yəqin ki var. Məhz Muz TV mənim biraz qıcıqlandırdı, dəvət elədi məcburi o köhnə binada olan vaxtlar. İlk verilişlərim oradan başladı. Demək olar ki, elə bir ki, yenidən məni
qaytardı səhnəyə. Həqiqətən Elşən bəy bir ara çox görünürdü zəfirlərdə. Amma sonra nədənsə bilirsiniz nətərdi? Bu siz özünüz də yaxşı bilirsiniz ki, cürbəcür musiqiçilər var, məsələn, müğənnilər var ki, hansı ki bu efirlə yaş, səhnəyə yox, efirlə yaşayırlar. Bəli, bəli. Və hər bir televiziyanın qapısında yatırlar da, nə bilim, döyürlər də, biraz qurbu da, biraz çobut da olsa səslənsə də. Amma mən heç vaxt, heç bir, məsəl üçün, efirin qapısını döyməmişəm. Sağ olsunlar, məsəl üçün, bizim musiqi sevər redaktorlar, prodüserlar, aparıcılar ki, həmişə dəvət ediblər. Mən də düzdür, axır zamanlar biraz çıxmırdım sözünüzü. Çünki məndə o nastroy yox idi. Mən musiqinə həmişə məşğul olmuşam. O efirə çıxdım, çıxmadım. Musiqinə həmişə məşğul olmuşam. Sadəcə... İncimişdi sənə deyəsən. Yox, inciməmişəm. Yox, prosta bilirsiniz, mən vaxtımı ona sərf eləməmişəm də efirlərə. Başqa işlər də var, başqa vacib işlər də var idi ki, onlarla məşğul idim biraz. Elşən müəllim, çox gözəl sənətkardı, onu qeyd eləmək istəyirəm. Çox sağ olun, təşəkkür. Və Elşən müəllim, qeyd eləyəcək ki, uzun müddətdir ki, musiqi ilə məşğul olursunuz. Evet. Neçə yaşınızdan? Baxın, qarmon var burada, akordeon var, sintezator var, maşallah. Başqa nələr var? Bu birlikdə, yəni neçə yaşınızdan başlamışsınız? Bilirsiniz, mən ilk dəfə, əvvəllər necə idi, yadınıza gəlirsə, birinci sinifə gedəndə hər bir valideyn istəyirdi ki, övladı musiqi ilə məşğul olsun. Bəli, bəli. Hər bir evdə piyano var idi və tar var idi, başqa alətlər var idi ki, musiqi insanı tərbiyyələndirir. Ona görə də o övladlarını ilk növbədə musiqiə qoydular. Birinci sinif məktəbə, birinci sinif musiqi məktəbində gedməli idin. Və mənə də piyano məktəb kursuna qoymuşdular birinci sinifə. Sadəcə orada klasika idi. Bir 7 yaşlı uşaq klasikadan biraz uzaq olur da. İfa eləyən vaxtı mənə yuxa aparırdı, mən istəmirdim məşğul olmaq. Valideynlərimi deyirdim, valla mən istəmirəm də bunu. Axırda bir sinic olmuşdu, məktəbə gedmirdim, müəllimə evə gəlirdim. Ki, evdə məndə məşğul olsun piyano ilə. Bu qədər istək olub valideynlərdə. Valideynlərdə olub, məndə olmayıb. Mən çox üzr istəyirəm, Elşən müəllim, sözünüzü kəsirəm. Həqiqətən də gələr uşaqda da alətə sevgi olsun. Misal üçün, məni də musiqi məktəbinə qoyublar, skripka. Yəni, əgər uşağın həmin alətə istəyi yoxdursa, bir balaca alınmayacaq. Düzdür. Özündə yaransın o. Bəli. Neçə illərdən sonra belə bir artıq məktəbi bitirdikdən sonra məndə belə həvəs yarandı. Məsələn, daxil olmuşdum mən Azərbaycan Neft Kimya Universitetinə, Oxlay İnstitutuna, Akademiyasına. Orada var idi gənclik, rəqs qrupu, Kamil Dadaşov. Azərbaycanın əməkdar artisti, xalq artisti, mənim deyərdim. Onun rəqs qrupunda başladım ifa eləməyə. İnstitutla birlikdə, kursat dərslərlə birlikdə onunla da məşğul oldum və təzədən elə bir ki, məndə həvəs yarandı, bəli, musiqiyə idi. O vaxtdan demək olar ki, yalan olmasın, bir 30 ildir. Maşallah olsun. Bax, Neşə bəy qeyd elədiniz ki, akordeon, sintezator, belə deyək, qarmon. Bəs başqa hansı alətdə ifa etməyə bacarırsınız? Başqa alətlərdə sözünüzü o belə profesional qrupunda mən ifa eləməmişəm. Amma ki, hər bir alətdən xəbərim var da, belə özüm üçün xırda-xırda dıngıldada bilərəm. Amma ondan artıq yox. Onu dinləyiciyə çatdırmağa mən cürət etmərəm. Maşallah, yəni necə vaxt tapdınız bu üç alətin üçün də birdən öyrəndiniz? Siz bu alətlərin başında dediyim ki, mənimşə piyano durur. O piyanodan başlayırsam, çünki o çox ətzatdır, böyük ahətaya götürür də piyanodan ki, orada hər bir, biraz məndə rus dedi sözlərdə olan istifadə, vazmışlar biraz böyüdür. Ondan başlayırsan, sonra sadəcə keçirsən, akordeon öz xarakteri var, qarmon öz xarakteri var. Bunların üçündə də eyni üslubda ifa eləmək olmaz. Burada palitovkalar başqadır da, barmaqlar düzülüşü, qoyuluşu, nə bilim, belə başqadır. Yavaş-yavaş o hər bir alətdən götür də onun xarakterini birinci qəbul eləyəsən ki, burada bu cür ifa eləmək lazımdır musiqidir. Elşən müəllim, çox gözəl səmimi söhbət edirsiniz, həqiqətən də çox xoşdur, amma istəyirəm ki, akordeondan bir ifa dinləyək. İndi akordeonla yeni bir mahnım var, hansı ki bu yaxınlarda bəxla qeyd etdiyim kimi sizlə söhbət edəndə Necə Unudum klipinin 10 illiyi bu yaxınlarda keçirildi. Və həmən Büsalə xanım Mirzəvi rejissoruna birlikdə bir gəlin tədbiyəvi bir klip
inşallah. Biz de klip alalım burada, mini film. Danışıqlarla. Ben həqiqətən kısa bir film almıştım. Ben deyordum o klip. Hemen o tərzdə, hemen o tərbiyəvi bir film inşallah, inşallah hazırlayacaq. İnşallah. İndi onun musiqisini paylayacağım. Ne güzel. Teşekkür ederim Yeşen müəllim. Çok, çok mühteşem ifadı. Bəli, həqiqətən çok güzel ifadı. Bizi çok dərinlere, çok uzaqlara çok sağ olun, teşekkür ederim. Yeşen müəllim, az önce söylediniz ki, bu mahnı, bu ifaya bir klip düşünmüşsünüz. Yani necür olacak bu klip? Mövzu, mövzu. Sözlü mövzunu açıklamaq, heç var açıklamamışam. Ama bir de deyim ki, bu olacak müəllim tələbə mövzusu. Aha. Ve mən istərdim ki, o inşallah inşallah. İnşallah. O işi da efirə çıxandan sonra o klip və bizim bütün o sənətkarlarımız, böyük sənətkarlarımız
hemen yolu getirdiler. İnşallah. Bu balaza bir üfuzu iddia. İnşallah görək ki, Eşen Məmin özünün ideyası ilə maraqlı bir şey həqiqətən göndərilədik. Görək, axırı necə olacaq. İnşallah səbirsizliklə gözləyirik. 10 il mənə artıq qınıyıblar o klipə görə. Bir var ki, mən onu 2 aydan sonra, 1 ildən sonra özümü yaxşı göstərərdim. Yox, mən elə döyürəm, mən yaxşıyam. Artıq 10 il keçib bilər, cəmat belə sakitləşib. İndi artıq başqa cür təqdim edeyim ki, yəni ki, belə işlər də var həyatda ki. Eşən müəllim, baxın, bir neçə vaxtdır ki, efirlərdə görünmürdünüz. Bəs bu vaxt ərzində nə işlə məşğul idiniz? Deyim də sizə, mən, deməli, Moskvada mənim prodüserim var, hansı ki, mənim musiqilərimi orada azərbaycanlıdır, rus millətindəndir. Sadəcə mənim o internet vasitəsilə mənim musiqilərimi bəyənmişdi və bizdə o vaxtdan dostluq əlaqəsi. Bakıya tez-tez gəlir, hər il ad günlərimə gəlir. Məsəl üçün, orada bütün Moskvada işləri o görür də. Deməli, o... Onun sayəsində, o tanışlıqla ki, oradan-buradan, mənim mahnılarımı rus... müğənləri ifa edirlər. Bu ifa etdiyi mahnının rus versiyası da var. Moskva şairi Sergey Grushovski yazıb sözlərini. Verin Yubisam, adı Verin Yubisamdır. Jeni Qali çoxuyub, Alla Pugaçovanın ansamblı aranjurovka edibdir. İndi bir yeni də mahnım var, o da Buç Samnoydadır. Onu da Moskvada aranjurovka olunur, sözləri də yazılıbdır. Sizi yadınıza gəlməz, o vaxtlar Səbri qrupu var idi, tanınmış Səbri. İndi onun rükovadisiyle Aleksandr ona aranjovka edir, Rusiya üçün. İndi yəqin bir inşallah bir versiyasında mən istərdim ki, bizim müğənilər, bilirsiniz, bəsdir də biraz qırağa da çıxmaq lazım. Maşallah, siz elə bilirsiniz ki, Eşən müəllim sənətdən uzaqlaşıb, xeyr, əslində o Rusiyada öz sənəti ilə məşğuldur. Bəli, siz nətər, Azərbaycan musiqisini mən... Təqdim edirəm, təbliğ edirəm. Sadəcə olaraq bir balaca efirdən uzaqlaşıb. Ebi, inşallah vaxtı var hər şey. Təbii ki, təbii. Eşən müəllim, elə qeyd elədiniz bayaq sizin birinci klipinizi. Bir balaca belə deyək də, bu reklam, anti-reklam olmuşdu əslində. Bu səbəb nə idi? Sırf bu ideya kimdən irəli gəldi ki, belə bir klip çəkilsin? Bir şey necə deyib, məndə o birinci klip dördü, o dördüncü klip. Birincisi məndə Cəbiş müəllim yadıza gəlirsə. Orada Makedonada çəkmişdim bu. Orada üç kompozisiyaydı, düzdür. Deməli, telefonçu qız, Cəbiş müəllim, bir də ki, seyirli xalat. Kino filmlərdən belə deyək, qısa? Balaca bir kompozisiya düzətmişdim üç filmdən, amma o üç filmin önəmini götürmüşdüm Cəbiş müəllim ki, qatışdırmayaq da o fikirləri. Bir Makedonu orada mən dəvət eləmişdim Aqil müəllimi, aksiyoru. Orada çıxış eləmişdi o da. Ondan sonra bir Məlahət kompozisiyası yazdım. O, deməli, Tahir Əkbərin və musiqisi idi. Onun üstündə kompozisiya elədim ki, orada üç aləti ilk dəfə mən göstərdim. Bu klipdə var da, akardiyon, piyanina. Bu ikinci klipdə idi. Bunlar instrumentlərin dəyişməsi idi. Sonra Fantaziya, bir musiqi klipim var Fantaziya. Onun Mətanət Süleymanova, hamının mut çəkimi tanıdığı bir aparıcıya. O çəkmişdi və dördüncü Vüsalə xanım bu necə olduğumu çəkəndən sonra artıq bu klipin mövzusu elə idi ki, artıq bütün Azərbaycan xalqı bunu qavradı. Mənə tanımağa başladılar da tanış kimi. Amma əvvəldən o musiqi sevərlər o kliplərdən mənə tanıyırdı. Mövzu da ki, Vüsalə xanımdan gəlmişdi. Bu evdə açıqlama vermişdi biz. Təsadüfən olmuşdu. Mən elə bir studiyaya getmişdim. Tehran 43 kino filmindən mahnı yazmağa, orada bir saat artıq vaxtım qalmışdı. 2 saati yazmalıydım, 1 saati yazmışdım. Rejissor deyir ki, bəs 1 saati neyniyək? Dedim, məndə bir dənə minus var. Bəlkə onu elə belə çalım, o da düşsün də diska. İnanırsınız, məşqsizasız bir dəfə onu ifa elədim və o diski mən radiolara verəndə həmən mahnı da onun daxilində var idi. Və bu Vüsalə xanım təsadüfən, taksi ilə gedirmiş, radioda verirlər həmən mahnını. Nəsə mahnı onu aparır, məni axtarır, tapır. Mən gedir ki, sən mahnı ifa eləmişsən, deyirəm mənə. Deyirəm, mən buna klip çəkdirəcəm, deyirəm, mən klip çəkdirmək istəmirəm. Təzə çəkdirmişəm o üçüncü klipi, fikrim yoxdur. Deyir ki, yox, çəkdirəcəyik, özü də ki, mən Türkiyədən bir aktrisə çağıracam. Biz belə sözlər çox deyənlər olub da, mən belə eləyəcəm. Bəl edənlər çox olur. Mən də deyirəm, yaxşı, ebi o, sən çağır aktrisan gəlsin, ondan sonra baxarım. Danışarım. Elə bir yola verdim də, demiş ki, yəni.
Bir 15-20 gün keçmişdi ki, deyir, aktrisa gəldi Bartu, görüşməliyik. Biz bu... Gözlənilməz oldu. Hə, gözlənilməz oldu. Bir faktım qoydu mənə də. Artıq geriyə yolu yox idi. Və 4 gün ya 5 gün çəkiliş oldu. Düzdür, mən senarini oxuyanda gördüm ki, orada, məsəl üçün, mən demək, yaxşı obrazda, obrazda döyürəm. Amma mən o vacib döyürdü. Bilirsiniz, insan özünü yaxşı göstərməklə, insanlar bilirlər kimin daxilində nə var, o bir müddət yaxşı göstər, amma bir yerdə hardasa sən səhv edib o iç yüzü göstərdiysən insanlara. Təbii ki. Mən də ona heç qorxu hiss keçmədim ki, bu mənə etiraz etmədiniz deyək. Bəli. Çəkildi, elə birinci efir gedəndən sonra mən bildiyim ki, necə dəyişiklik oldu mənim həyatımda. Bəli. Çox, çox böyük uğur gətirdi. Həqiqətən, belə deyim də, mən uşaq idim o klip izləyəndə, amma bugünə qədər də. Mən verilişdən əvvəl dedilər, Elşən Dadaşov gələcək, düzünü deyəcəm, yalan demeyim. Mən sadəcə, yəni, bilmirdim kimdir. Sadəcə sizi görəndə, o dəqiqə mən prodüserimizə dedim ki, klip var idi, belə bir klip var idi. Klipi danışdım, həmən deyəsən, ifaçə dedi, bəli. Görürsünüz, bazı siz deyirsiniz, 10 ildir də artıq. Kim öyünə bilər? Mən öyünmürəm. Məsələn, bu rejissorun işidir də. Mən orada bir, nə bilim, musiqin ifa edən ya da rolün ifaçısı. Amma heç bir müğənni, özündən deyən müğənni öyünə bilməz ki, onun klipi 10 il yaşayır. 10 il, təbii ki. Belə deyək də, bu təkcə rejissorun işi deyil, bu komanda işi də əslində. Komanda işi, bəli. Birlikdə hər birinizin uğurudur bu. Orada hamıya təşəkkür edirəm. Orada bizim tanınmış aparıcılar, hamımız onları tanıyırsınız, çoxlu tanınmış aparıcılar iştirak ediblər. Heç biri də Büsalə xanıma yox sözü deməyib. Çox çətin aparıcılardır ki, hansı ki, heç birinə klipdə çıxış eləmirdilər, ciddi aparıcılar. Bəli. Amma onlar heç biri yox demədilər. Elşən mənim, çox xahiş edirəm sizdən. Belə deyək, gənc ifaçılar, musiqiçilər çoxdur, yəni efirlərdə də görünürlər. Sizin kimi dəyərli sənətkarların efirdə görsənmək mütləq lazımdır. Təbii ki, təbii ki. Sizə təşəkkür edirəm. Valla, işlə gərə ortaya çıxasan da, belə söhbətləri, məsəl üçün, çox sağ olun ki, indi mənə siz danışdırırsınız. Elşən mənim, Rusiyada işləri görürsünüz, Azərbaycanda, yəni bir balaca nümayiş elətdirmək lazımdır. İndi o da, məsəl üçün, bu disk hazırlanıbdır artıq Moskvada. Orada məndə, deməli, MP3 formatdadır. 60-a yaxın mənim mahnım çıxacaq bəli orada. İnşallah. Mən prosto gözləyirəm ki, bu axırıncı, bu Samnoy dediyim mahnı da o diskdə yer alsın. Ona görə biz gözləyirik ki, o da alsın. Sonra orada siz, orada biraz piratçılıq, biraz çətin işdir. Ona görə mən gəlməliyəm, bütün sənətlərə qol çəkməliyəm, yoxsa çoxdan da onu disk orada bıraxılmış. Elşən müəllim, nə zaman olacaq inşallah? İnşallah bu, nə zaman görəcək? İyul, avqust ayında, iyulda dəqiq mən getməliyəm Moskvaya bu işə görə. Onu görəndən sonra indi onlardan asıldı, avqustdan hazırlayanacaq, zavod bunu istehsal edir də, elə belə kompüterlərə yadır. Çox xahiş edirəm, yəqin ki, təqdimat orada olacaq. Orada da olacaq, orada... Burada mütləq eləyin, çünki Mustafə ailəsi mütləq orada iştirak eləmək istəyir. Bundan da başqa, mən ümid edirəm ki, inşallah eksklüzivlər məhz Mustafədə olacaq. İnşallah, mütləq. İnşallah. Mən o vaxtdan demişəm onu sizin rejissorlara da ki, çox sağ olun ki, siz mənə biraz tərp etdiniz. Ona görə həmişə, mən bu ilə dönə zəngi sırağa gündə zəngi olan kimi dedim, oradayım mən. Çox sağ olun, həqiqətən. Belə deyək, həm səmimi söhbətlərinizlə, həm gözəl ifalarınızla bizim bu bir saatimizi çox rəngarəng etdiniz ən azından. Təbii ki, hələ dinləyəcək musiqilərimiz də təbii ki, söhbətlərimiz olacaq. Maraqlı Elşən müəllim, sizin tələbələriniz necə var? Bəli, bu mövzunu bayaqla ilə belə demədim ki, müəllim tələbə mövzusu. Biz o vaxtlar... Beləncə, qırmızı Sputnik magnetofonlar var idi. Bəli, bəli. Beləncə, əlimizdə saxlayırdıq, gedirdik dahi sənətkarlar, toxanlarda ifa eləyəndə, onlardan yazırdıq, eləncə də öyrənirdik. İndi ona ehtiyac yoxdur. Çünki internet var, kompüter var. Texnologiya böyük inkişaf edib. Özdəki cavanların qavramaları daha güclənib. Bəli. Onlar bir dəfə qulaq asırlar, usad qavrayırlar. Ona görə, indi mən desəm ki, tələbələrim yoxdur, o yalan çıxar. Desəm, var deyəcək, siz haradadır. Amma ki, o cavan ifaçılar hamısı indi mənə də qulaq asırlar, məndən yaxşı ifaçılar var, onlara qulaq asırlar, böyük sənətkar. Onlardan nəsə toplayırlar və üzə çıxardırlar. Və çox gözəl cavan musiqiçilərimiz var bizim. Çox gözəl. Mən hərdən qulaq asıram onlara, virtuoz ifaçılarımız var. Tək ki, Azərbaycan musiqisi ilə belə inkişaf eləsin. Amma onu biraz
inkişaf elətdirsələr, amma çıxarsılar da, qırağa da çıxarsılar. Ancaq toyxana səviyyəsində, ancaq o belə o deyirəm ki, gözəl işlərlə çıxsılar da, tanınsılar. Mütləq, təbii ki. Yəni bizim belə deyək, nəinki bizim ümumiyyətlə alətlərimizdə ifa etmə bu təkcə məclislər üçün siz eləsiniz, sözünüzə qüvvət məclislər üçün deyil. Təbii ki, Azərbaycanda, Azərbaycan hüdudlarından kənarda da mütləq tanıtmaq lazımdır. Bəli, bu cür musiqi ilə bəli.
gözəl bir ifa idi belediye. Çok eşitmişik, ama farklı tərzdə idi bu ifa. Bu qarmon alətində artıq. Bəli, qarmon alətində. Mən istəyərdim soruşum, Eşən müəllim, siz söylədiniz ki, Rusiyada, belə deyək, onların yazdığı musiqiləri ifa eləmişsiniz. Bəs başqa xarici repertuarında belə? Yox, öz yazdığım musiqiləri. Öz yazdığınız musiqidir. Mənim musiqilərimi onlar ifa eləyirlər, onlar aranjovka eləyirlər. Aha. Belə. Aha. Bəs belə deyək, sizin repertuarda xarici mahnılar necə var? Var. Hansı mahnılar var? Deməli, hansı dövlətdə olurdumsa, oradan qaydandan, bir var o dövlətə gedəndən sonra gedməmişdən musiqi yazasan ki, o dövlətdə onu ifa eləyəsən, yox. Sadəcə mən o dövlətdə olandan sonra oranın mədəniyyətinə, nə bilim, elə yerlərin mədəniyyətinə vurulurdum, eləsi var oranın mədəniyyətini qəbul edirdim, ya xoşuma gəlirdi, ya öyrənirdim. O gəldiyindən sonra həmən dövlətin musiqisini ifa eləyirdim. Eləcə də məndə məsəl üçün var, Amerika tangosu var, onu bir yadınıza gəlirsə Ritmi Tut kino filmi vardı orada, Banderas. Banderas orada rəqs müəllimi olur, orada bir tango var. Həmən tangonu ifa eləmişəm, sonra bir neçə türk musiqisi, Gümüş serialından məsəl üçün musiqiyi ifa eləmişəm. Sonra Amacım Yox, onu Bülent xanımdan da duet variantında da yazmışıq. Sonra bu yaxınlarda Hint musiqisi. O Hint musiqisi deməli mənim uşaqlıq dövrümə düşürdü. Daş və Çiçək, siz o filmi yəqin ki bilməzsiniz. O çəkilib film 64-cü, 65-ci illərdə. O vaxtlar yeganə, məsəl üçün belə basinkalar var idi, vinili bu da şey, belə kapron kimi. Maşallah, Eşən müəllim, Hint filmləri 3-4 saat davam edir. Mən baxmışam düzdür, amma ortasından baxmışam, amma şunu qeyd edə bilmərəm. Hələ ortasında bir musiqi var ki, orada, nə bilim, orada mövzu biraz başqadır, ebiyo. Amma yaxşı musiqidir, çox yaxşı musiqidir. O musiqini öz, deməli, öz üslubumda, öz versiyamda onu ifa eləmişəm. Özünüzə məxsus şəkildə. Özünüzə məxsus. Sonra Fars mahnıları, Fars mahnısı. Maşallah olsun. Çoxdurlar, indi yadıma gəlmir. Sonra var məndə Tbilisi-də bu yaxınlarda olanda bir iki bundan öncə. Oradan qayıdandan sonra bir kompozisiya hazırladım. Argo. Gürcü mahnısı. İki gürcü. Elə bir ki, iki də gürcü gimnini birləşdirir bir kompozisiya. Tbiliso və Argo. Tbiliso, Argo. Nə maraqlı, çox maraqlı. Eşən müəllim, bəs bir musiqini, bir əsəri, belə deyək, yaratmaqdan ötürü, nə qədər vaxt tələb eləyir bu? Əgər musiqini özün bəstələyirəmsə mən, ona bir sünətərdir, o vaxt yox, o zaman tələb olunur ki, o musiqi gəlsin sənə. Mən sifarişlə musiqi yaza bilmirəm, bəli. Ancaq o içərdə qəlbimdən gələn musiqini yavaş-yavaş, məsələn, nəsə alındı, onu mən həkk edirəm yaddaşa, alətin yaddaşına. Sonra bir vaxt ona müraciət edirəm və genişləndirirəm həmən mövzunu, eləncə. Amma bir mahnı, məsələn, lenti almaq üçün də onun aranjovkası var, onun adi, məsələn, düb-bələm-düz necə varsa o musiqin təzdən ifa eləmək bir az maraqsız olar cavanlar üçün də, dinləyicilər üçün də. Gərək hər bir musiqə öz ürəyibi qoyasan, öz stilibi qoyasan ki, bir az fərqlənsin. Özünü kəşdirməlisən. Artıq ifa olunanda bilsələr ki, bu filan kəsin ifasın. Burada söz yoxdur. Mənim səsim deyil ki, mənim səsimlə tanıyasınız. Alətdir də. Ona görə, məsəl üçün, amma hər bir o tanımış ifaçılar var, musiqiçilər. Onların radioda ifalara gedən kimi hamı bilir ki, filan kəs bu mahnını ifa eləyib. İndi bir az zamanlar biraz qatışdırıblar o şeyi, o vaxtlar məsəl üçün indi bir yolu götürürlər, bir musiqiçinin yolunu. Gəl diqqətlə qulaq asasan ki, bu həmənki musiqiçidir, yoxsa onun tələbələridir. O qədər inkişaf eləyiblər ki, zamanlar. Ona görə bir yolu elə ifa edirlər ki, hamısı eyni üslubda, eyni, elə bir ki, kopirovka deyirlər də ona da. O vaxtları da onların. Onlar beləncə kopirovat eləyirlər. Bir əzdən yaşa dolduqca öz yolları olacaq, öz üslubları olacaq. Əgər onu bacarırsa, deməli, o pisinə də nail olacaq, inşallah. Təbii ki, inşallah. Mən qeyd eləmək istəyirəm ki, az öncə sintezatorda Eşən müəllim ifa eləyəndə üz cizgilərindən fikir verdim. Sanki sakitliyi tapırdı. Bəli. Ümumiyyətlə, Eşən müəllim, nəyən ki, belə deyək, sintezatorda, ümumiyyətlə, istənilən alətdə ifa edədə tamam başqa bir insan olur.
Biz mən o musiqiləri mən bəstəkərə görə seçmirəm. Ürəyimə görə seçirəm. Ona görə əvvəlcə o içəri daxil eləyirəm. Ondan sonra çıxadıram məsəl üçün dinləyiciyə. Ona görə o musiqi ifa eləyəndə də yaşayıram. Qulaq alsam da, öz ifama qulaq alsam da o vaxtlar yadımda. Çünki onu içəri qəbul elədiyim vaxtlar. O öz ifamdan ləzzət almıram. O musiqidən ləzzət alıram. O bəxşiş sözümüzə qayıdaq, balaca da olsa, qeyd edeyim, yadından çıxmamış. O tələbə müəllim mövzusuna. Bəli. Mənim bir tələbəm var, hansı ki, o mənim indi ona onunla əvvəlcə tanış olduq tələbə ilə. Sonra onun atası ilə, anası ilə ailəvi, o uşağı görə biz ailəvi dost olduq ondan. Kamran balamız. İnşallah da bu klipdə həmin o Kamran balayla olan olmuş hadisələr. Həmin hadisələr olacaq. Görürsünüz ki, insanlar necə rast gəlirlər bir-birinə, necə olur ki, o musiqiçilər yaranır. Sənətli film olacaq, belə deyək. Sənətli film, amma ki, orada bədii görüntülər olmalıdır ki, daha da maraqlı olsun. Nə gözəl. Mənə həqiqətən artıq maraqlı gəldi klip. İnşallah tezliklə, səbirsizliklə deyim, gözləyirəm. Bəlkə bir növbəti ifanı dinləyək, Eşəməm, əgər mümkün isə. Dediyim kimi, Daş və Çiçəkdən hem musiqiçi. Thank you.
daha çok musiqilərindən tanıyıram. Çünki Hint filmlərinin hər bir 10 dəqiqədən bir mahnı olduğuna görə ən azından. Biz bu filmi uşaqlıqda biz də gedirdik, kinoteatrlarda baxırdıq. Deməli, filmə baxandan sonra bütün oğlanlar orada belə çıxırdılar. Mən şakayam, mən şakayam. Çünki o, rus demişim, palazitinli geroidir. Ona görə hamı onlardan dərs götürdü. Bəhrələnir, bəli. Onun özünü ona oxşatmaq istəyirdi. O vaxtlarında da indi Terminatorları oxşadırız. Əsas Pokemonları zatları oxşatmayaq. Terminator yaxşıdır. Əla, əla. Mən istəyərdim ki, Aysel, çox üzr istəyirəm. Həqiqətən, həmin illərə geri dönmək istəyərdim, sən nəyə görə? Terminator olmaq istəyirəm, deyəsən sən. Yox, yox, ona görə yox. Belə deyək, film, kinoteatrlarda növbələr olurdu. İnsanlar yeni film çıxan kimi qaçırdılar ki, anam-atam danışır həmişə mənə ki, film üstündə növbələrdə dayanırdı, gözləyirdik ki, yeni film gəlib gedək baxaq. Amma indi maşallah olsun. Belə deyək, kinoteatrlar çox. Bəli, təbii ki, hal-hazırda ürəyimiz nə vaxtı internet də var. Yəni baxa bilməyən internetdən baxır. Təbii, zamanı artıq dəyişir. İnformasiya böyüdür də. Bu deyirsiz, əvvəllər məsəl üçün bir musiqi işi özü görən kimi o dillər əzbəri olurdu. Nə vaxtla bir il, nə bilim 2 il belə gedirdi də. Amma indi ki o qədər musiqi informasiya var, gündə bir mahnı üzə çıxır. Elə bir 5 gün, 10 gün ondan sonra mahnı yaddan çıxır, bir yerinə keçir, maraqsızlaşır. O bizdən asılıdır, o zaman o texnologiyanın inkişafındadır. Bəli, bəli, tam razıyam sizinlə. Mən özüm hərdən musiqidən yorulurum, təsəvvür edirəm dinləyici necə yorulur. Ona görə biraz çalışıram ki, çox yormamaq üçün. Bax, bu günlərdə gördünüz, üstdən alət gətirdim ki, bir səslə nə sizi yorum, əslində bizə xoş olar sizi istənilən alətlə dinləmək. Əsas odur ki, sənət var ortada. Və Eşən müəllim, məni maraqlandıran bir sual var. Bu yaxınlarda konsert olacaqmı? Misal üçün, bax, yığasız sizi sevərləri bir məkana, musiqi ziyafəti verəsiniz, belə deyək. Siz tənbələmək var idi, biraz mənim üçün... Tənbəl olmayın da, Eşən müəllim. O biraz tənbəldir. Bir siz ona görə kimsə gəlsin desin ki, gəl bir konsert eləyək, mən o işləri görürəm hansı ki... Təşkilatçılıq, mən aləti götürüb gəlməklə də öyrəxib, başqa işlər var orada, görüləsi. Əgər o işləri görürsələr, niyə ki eləmirəm, sənətçi dostlarımı da dəvət eləyərəm, musiqi, instrumentalistləri, məsəl üçün, maraqlı bir şey hazırlamaq olar. Prosta əllə tutub eləmək lazımdır. Məncə tam zamanıdır, artıq neçə ildir sənətdəsiniz. Mən bilən olmayıb, deyəsən, solo konsert. Və nəzərə alsaq ki... Amerika Birləşmiş Ştatlarında olub, iki ştatda konsertim olub, sonra Türkiyədə olubdur, İranda olubdur. Məsələn, bəncə çıxışlarım olub. Vətənimizdən başqa hər yerdə olub. Burada, bilsiniz, mən o vaxtlar, demək olar ki, 80-ci illərdə, o vaxtlar Heydər Əliyev sarayda, o vaxtlar Dvorets Lenin idi və orada bizim konsertlər, mən çıxışı eləmişəm. Rəhmətli Şövkət Ələkbərova ilə və başqa tanınmış bizim Karifey sənətkarlarla. Onları müşahidə eləməmişəm. Onlarla səhnədə mənim öz nömrəm olub, onların çox çıxışlarım olub eləncənə. Tez-tez zaman idim, hər bir yerə dəvət edəm. Həvəs var idi, belə deyək. Həvəs də var idi, dinləyici də qulaq asırdı. Bu gün bilirsiniz, biraz mən təəssüf edirəm ki, bizim dinləyici qulaq asmaq biraz olan çətinləşib, qulaq asmaq mədəniyyəti biraz azalıb da. Çalışırlar, ancaq bu şənliklərdə özü də görürsünüz də yəqin ki, ancaq oynamaq, bir dəqiqə dayanmamaq, musiqisi dayanmamalıdır. Musiqisi dayanmamalıdır, çünki oynamaq vacibdir toy məclisində. Toy məclisləri olmamalıdır. Orada da hərdən sözlə demək lazımdır. Təbii ki, təbii. Musiqiyə qulaq asmaq. Yeməkdən sakitləşmək lazımdır. Yeməkdən. 40 cür xalodun ilə olmaz. Valla. Ancaq yeməyi oynamağa gedmək olmaz. İnsan gəlir, orada istəyir, dostunu görür, bir söhbət eləsin. Həm də insan mənəvi dincəlməkdir. Bəli. Bu mobil telefonlar çıxanda insanlar biraz uzaqlaşdılar. Əvvəllər bir-birinin evinə tez-tez qonaq gedərdilər. Başqa telefon idi, bir dənə kimin telefonu var idi, kimin yox idi, ev telefonu. Gedərdin, hal-əhval soruşardın. Mobil çıxandan sonra təzə-təzə başladılar zəng eləməyə ki, niyə var, salam açılıdır. Ondan sonra indi bu saat qohum-qohumun evinə gedmir. Çünki Skype var. Skype var da, valla. Həqiqətən də Elşən müəllim çox doğru söylüyür. Bəli. Bax, indi toy yeganə yerdir ki, bir də Allah göstərməsin, yas yerdir ki, harada ki insanlar bir-birini görürlər. Ələ tək ki, bizə toylar qismət eləsin. Ona görə biraz toy mədəniyyətimizdə biraz şey də, ki, insanlar gəlsin orada dincəlsilər də, hamı qulağını tutub çıxmasın. Mən musiqiçiyəm, mənə hərdən gəldilər, sən nətər otursan bu səs güydə.
Tamam, görürsünüz. Bizim razılaşıram. De hatta en gülmelisi nedir? Ben bir şeyi nazarınıza çattırım. Buna ben şahit olmuşum. Toyda Skype koyulup gelinen ben stolun üstüne ve yüzü çevrili konaklara taraf ki diğer Skype'ın tarafında olan insan görsün. Ben onda daha çok gülmüştüm. Hatta böyle başa düşürüm ki birazdan artık konak da gelmeyecek. Herkes Skype vasitesiyle izleyecek. Tabii ki sonunda sizin ifanızı dinleyeceğim ama istedim ki sizin ürək sözlerinizi alaq ve sonra ifaya yer verək. Mənim ürək sözlerim çok değil, o yani de bir saat lazım olacak onları çatdırmaq için. Mən həmişə ki sizin bu televizyon kanalına uğurlar arzu edirəm. Bu bizim musiqiçilər kimi istərdim ki bu televizyon kanalında səsi uzaqlardan gəlsin. Artıq buradan mən də öz dostlarıma, tanışlarıma, onlar o vaxtlardan mən onlara vermişdim bu Mustevin deməli adresini. Aha. O vaxtlardan sizi izləyirlər. Mən bilirəm ki bu saat Ukraynadan bizi izləyirlər. Amerika, Texas ştatından, New York ştatından izləyirlər. Nə xoş bizə. Çoxdur. Onlara da salamlarımı dostlarıma da salamlarımı çatdırıram. Və istəyirəm ki sizin səsiniz daha da uzaqlardan gəlsin. Amin, çox sağ olun. Ancaq beləncə aparıcılar, gülər üzlü aparıcılar, belə insanlar bizim verilişlərə bəzəsin. Təşəkkür edirəm. Amin,